أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. الحمد لله على ما كان ونستعينه على ما يكون. ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد بن عبد الله. اللهم صل على محمد وعلى آله محمد. صلى الله عليه وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. عباد الله أوصيكم ونفسي بتقوى الله. Əziz mümin qardaşlar və müminə bacılar, cümə namazında iştirak edənlər, mən əvvəlcə özümü, sonra siz əzizlərimi təqvalı olmağa çağırıram. İmam Əli əleyhissalamın bu barədə özünün cümə xütbəsində dediyi söz var. Ağa buyurdu ki, Usikum ibadallah bi təqvallah. فَإِنَّهَا حَقُّ اللّٰهِ عَلَيْكُمْ وَالْمُوْجِبَةُ عَلَى اللّٰهِ حَقَّكُمْ Ağa buyurdu ki, ey Allah bəndələri, mən sizə təqvanı tövsiyə edirəm. Həqiqətən təqva Allahın sizin üzərinizdə olan haqqıdır. Təqva, İmam Əli əleyhissalam buyurdu ki, Allahın sizin boynunuzda olan haqqıdır. وَالْمُوْجِبَ عَلَى اللّٰهِ حَقَّكُمْ Və təqva Allaha vacib edir sizin haqqınızı. Yəni, sizin təqvalı olmağınız Allahın yanında haqqınız olur. Yəni, məqamınız olur, mənziləviz olur, mərtəbəviz olur Allah yanında. Və ən təstə'inu əleyhə billah və təstə'inu biha ələllah. Siz Allahla təqvalı olmaq üçün çalışın. Və təqva ilə də Allaha kömək edin. Allahın verə izzətinə, cəlalinə bizi təqva ilə yaşayıb və təqva ilə dünyadan gedənlərdən qərar versin inşallah. Amin. Amma birinci xütbənin mövzusu, bilirsiniz ki, bugün Ramazan ayının 21-ci günü Həzrəti Əmir Əl-Müminin Əli əleyhissalamın şəhadət günüdür. Və ona görə lazımdır ki, bugünkü cüməmizi Həzrəti Əmir Əl-Müminin Əli ibn Əbi Talib əleyhimə salama həsr eləyək. Və mən qərarlaşdırdım ki, bugün ağanın şəhadət günündə cümə xütbəsində Nəhcül Bəlağədə Şikşikiyyə xütbəsi ilə məşhur olan o xütbədən bəzi məqamlara işarə eləyək. Əvvələn, bu xütbə niyə Şikşikiyyə xütbəsi adlanır? Şikşikiyyə ərəb dilində dəvənin qəzəblənən zaman dəvənin ağzından bir köpük olar və dəvə sakitləşən kimi o köpük yenə də dəvənin boğazına gedər. Ona ərəbcə deyərlər Şikşikiyyə. İnşallah indi görəcəksiniz. Ağa ki, Peyğəmbər salavatullahdan sonra, Peyğəmbər salavatullah əleyh və alihin vəfatından sonra İslam ümmətində, müsəlman aləmində baş vermiş hadisələri yadımıza salır və ondan sonra bir məqama çatır ki, o məqamda biri ağaya bir kağız gətirir ki, ağa bu kağıza bax ki, ağa da baxır kağıza və elə o cürdə dayanır sözün. İbn Abbas yaxınlaşır, İmam Əlinin əmsi oğlu, Peyğəmbərin əmsi oğlu İbn Abbas yaxınlaşır ki, ya Əli, çox istəyirik ki, bu qaldığın yerdən elə davam eləyəsən. Bunu deyəndə ağa deyir ki, bu bir şikşikiyyə idi ki, gəldi və getdi. Yəni, bu qəzəblənən zaman ki, dəvənin ağzında bir köpük olar, yəni, kəsti sözü. Və bizim laf o sadə dilləndirsək, təbimi qaçırtdı. Bu, adətən mən, o bizim məclislərdə o Fatihə vermək var söhbətin arasında, Bu yadım elə İmam Əlinin bu şikşikiyyə xütbəsində o sözün kəsəni oxşadıram o adamları.
Ona görə söz ki, o təb ki var, bəli, ola bilsin bir dəfə biz oturaq elə səmimi, belə bir-birimizlə söhbət eləyək, bəli, orada problem yoxdur, kəsəyi sözü filan. Amma o ki, təb gəlir insana, Allah bəzən lütf eləyir, inayət eləyir, insanın ürək qapıları açılır və nəsə bir məlumat, nəsə bir mə'arif, nəsə bir mə'rifət, nəsə bir dinlə bağlı, gözəlliklə bağlı bir məlumatı istəyir insanlara çatdırsın. Və o zamanda doğrudan da aranı kəsmək Allahın lütfünün və rəhmətinin qarşısını kəsməkdir. Mənim bu əlimdəki kitab Nəhcül Bəlağadır. Nəhcül Bəlağa kitabıdır ki, Quranın əkiz qardaşı deyirlər buna. Və həqiqətən də söz başa düşən, hər kəs ki söz başa düşəndir, söz anlayandır, Nəhcül Bəlağaya baxsa, görər ki, elə həqiqətən də bu Quranın əkiz qardaşıdır. Və şərh də Şeyx Məhəmməd Əbdunun şərhi ilə birlikdədir bu. Balacalığına baxmayın, çox balaca yazılıb deyə belədir. Bunu adi qaydada yazılsa bu kitab 4 cilddir, özür görürsünüz, 1-4. 4 cilddir, çox balaca yazılıb deyə bura cəm olunub ki, daşınmaq asan da olsun. Və bunu şərh eləyən də Şeyx Məhəmməd Əbdu 20-ci əsrdə Misirdə ən böyük əhl-i sünnə alimidir. O da şərh eləyib bunu. Fikir verirsiniz? Ha? Deməli, kitab Nəhcül Bəlağa, İmam Əli əleyhissalamın mübarək kəlamı, şərh edən də Əhl-i Sünnənin 20-ci əsrin əvvəllərində yaşamış ən böyük alimi, ən böyük islahatçı alimi Şeyx Məhəmməd Əbdu. Ağa Şikşikiyə xütbəsi belədir. Buyurur ki, Əmə vallah, ləqəd təqəmməsəhə fulanun və innəhu ləyə'ləmu ənnə məhəlli minhə məhəllil qutbi minər rəhə. Deyir, filan kəs xilafəti peyğəmbərdən sonra başqasının köynəyin əyninə geyinən kimi xilafəti əyninə geyindi. Necə başqasının köynəyin icazə almadan geyinərsən, filan kəs, ağa deyir, filan kəs həmən xilafət köynəyin o cür zorla əyninə keçirdi. Məhəmməd Əbdu şərhdə deyir ki, həmən bu filan kəs Əbu Bəkirdir. Əli sünnə alimi deyir, Məhəmməd Əbdu deyir ki, bu filankəs odur. Əmə vallah, özdə ağa deyir, and ola Allaha, filankəs xilafət köynəyin əyninə keçirdi zorla və innəhu, halbuki o bilirdi, lə yə'ləmu ənnə məhəlli minhə məhəllil qutbi minər rəhə. O dəyirman daşın hərəkətə gətirməkdən ötürü ki, bir mil olmalıdır ortada, mil deyərlər ona, o milin başına fırlanar da daş. O mil olmasa, dəyirman hərəkət eləyə bilməz. O mil olmasa, dəyirman hərəkət eləyə bilməz. Ağa deyir, halbuki o bilirdi, mənim xilafətə olan layiqliyim, o milin dəyirman daşına olan layiqliyi kimidir. Yəni, necə mil olmasa, dəyirman daşı dövr eləməz, dəyirman işləməz. O bilirdi ki, mən olmasam, xilafət yeriməz, xilafət olmaz. Onu da çox gözəl bilirdi ki, yəni mən layiq idim xilafətə. İndi burada biri deyər ki, kişinin ki özünü tərifləmək bizdə qəbih sayılır və İmam Əlinin öz sözüdür ki, təskiyyətül mər'i ələ nəfsihi qəbihun, hər bir insanın özü özün tərifləməsi qəbihdir, qəbahətli bir işdir. Hə? Ağa İmam Əlinin başqa da bir sözü vardı. Ona dedilər ki, ya Əli sən üstünsən yoxsa Adəm, dedi ki, kişi özün tərifləməz, insan özün tərifləməz. Sonra ardınca dedi ki, amma sən ki istəyirsən ki, haqqı biləsən, onda bilginən, Allah Adəmə dedi ki, yemə ağacdan, o yedi buğdadan. Amma mənə dedi, ye buğdadan, mən yemədim buğdadan. Ölənə qədər arpa çörəyi. Arpa çörəyi idim. Niyə görə? Halal idi mənə buğda çörəyi. Amma ola bilsin ki, bir nəfər yer üzərində buğda çörəyi tapa bilmir, arpa çörəyi yiyir, ona görə mən də istədim ki, o cür olum, o cür yaşayayım. Yəni, insanların ən aşağı yaşayanı kimi yaşayayım. Soruşdular ki, ya Əli, sən üstünsən, yoxsa Musa əleyhissalam. Ağa dedi ki, insan özünü tərifləməz, amma siz ki istəyirsiniz, haqq üzə çıxsın, həqiqəti biləsiniz, necə Musa məndən üstün ola bilər ki, Allah Quranda deyir ki, o bir nəfər öldürmüşdü Fironun qövmündən, bir nəfər. Allah Quranda deyir ki, ona Musaya dedim ki, get Fironun yanına, dedi ki, qardaşımı da mənə köməkçi ver, qorxuram onlar məni öldürərlər.
Niyə görə? Çünki mən onların yanında günahkaram, onlardan adam öldürmüşəm. Ağa İmam Əli bunu deyəndən sonra deyir, Musa Peyğəmbər bir nəfəri öldürüb Fironun qövmindən, qorxur getməyə, deyir, ilahi, mənə köməkçi ver qardaşımı. Vəc əlli vəzirən əxi, qardaşım Harunu mənə vəzir qərar ver. Və onunla gedim və huva əfsahu minni, o məndən daha fəsahətlidir, daha bəlağətlidir danışıqda, natiqlikdə. Onu da qoş mənə, sonra gedim. Amma bütün tarixçilər deyirlər ki, Tövbə surəsi nazil oldu. Peyğəmbər salavatullah verdi, Əbu Bəşrə Tövbə surəsini dedi, get Məkkədə kafirlərə oxu. Elə aralanmışdı Mədinədən, Peyğəmbər göndərdi Əli əleyhissalamı, dedi, get al ondan özün apar, Məkkəyə oxu ginən, fikir ver ginən. Məkkədə elə ev yoxdur ki, Əli əleyhissalam o evdə kafir cəhənnəmə göndərməsin. Bədir döyüşündə, Uhud döyüşündə, Xəndəy döyüşündə. İndi Əli əleyhissalam gəlib bu həmən şəhərə ki, hər evdən bir nəfəri ən azından cəhənnəmə göndərib, indi gəlib bunlara Tövbə surəsini oxumağa. Bilirsiniz, Tövbə surəsi nə deməkdir? Tövbə surəsi Quranda yeganə surədir ki, Bismillahirrahmanirrahimlə başlamır. Niyə başlamır Bismillahirrahmanirrahimlə? Nə üçün başlamır? Hə? Ona görə ki, birinci ayəsində Allah müşriklərə müharibə elan eləyir. Düzdür, axı deyəsən ki, Bismillahirrahmanirrahim, mən sənə müharibə elan eləyəm. Düz gəlmir. Düz gəlmir, çünki Bismillahirrahmanirrahim, Quranda hər surənin əvvəlində olan Bismillahirrahmanirrahim o surənin birinci ayəsinə bağlıdır, ona bağlıdır. Bismillahirrahmanirrahim, indi ərəb dilinin qrammatikasını bilən olsa bilir. Bilir ki, Bismillahirrahmanirrahim əgər özü kimi qalsa bir cümlə kimi, tam cümlə deyil. Niyə görə? Çünki Bismillahirrahmanirrahim ancaq bu ba hərifdir, isim məcrurdur, o da muzafdır, Allah ləfzi Allah muzaf iləkdir, Rəhman və Rəhim də sifətdir. Bu onun sintaktik təhlili, belə deyək, morfoloji təhlili, cümlə üzvlərinə görə təhlil. Yaxşı, axı bu car və məcrur, yəni hərfi cərlə isim məcrur lazımdır nəyəsə bağlansın, yoxsa cümlə kamil olmaz. Rəhman və Rəhim Allahın adı ilə. Yaxşı, nə? Rəhman Rəhim Allahın cümlə tamamdır. Lazımdır cümlə tamam olsun. Ona görə alimlərin fikir, bütün təfsirçilərin fikrinə görə Bismillahirrahmanirrahim hər surədə bağlıdır birinci ayə. Yəni Bismillahirrahmanirrahim, Elhamdülillahi Rəbbil aləmin. Rəhman və Rəhim olan Allahın adı ilə hamd aləmlərin Rəbbi olan Allaha məxsusdur. Fikir verdi tərcüməyə. Bir yerdə birinci ayə ilə Bismillahirrahmanirrahim qul huvallahu əhəd. Rəhman və Rəhim Allahın adı ilə dey ya Rəsulallah. Allah təkdir, Allah əhəddir. Fikir verir, onda cümlə oldu, tamam. Bismillahirrahmanirrahim, inna ənzəlnahu fi leylətil qədir. Rəhman və Rəhim Allahın adı ilə həqiqətən biz Qur'anı Qədir gecəsində nazil etdik. Fikir verir, bu cürdür. Yaxşı, Tövbə surəsi necə başlayır? Bəraətun minəllahi və rəsulihi iləlləzina ahəddu minəl müşrikin. Allah və Rəsulü, o əhd bağladığınız müşriklər ki var, Hudeybiyyə sülhündə, o müşriklərdən Allah və Rəsulü bəridir. Yəni, bəri nə deməkdir? Yəni, aramızda heç bir ip qalmadı, bağlantı qalmadı, əlaqə qalmadı, müqavilə qalmadı, hər nə pozuldu. Buna deyirlər, ərəb dilində bəri, bəraət deyərlər, mən filan kəsdən bəriyəm. Yəni, mənlə onun arasında heç bir bağlılıq yoxdur. Buna deyirlər bəri. Buna deyirlər ərəbcə bəri. Allah deyir bəraətun minəllahi və rəsulihi. Allah və onun rəsulü bəridir müşriklərdən. Bunu Bismillahirrahmanirrahimdən başlamaq olarmı? Rəhman və Rəhim, rəhmətli və mərhəmətli Allahın adı ilə biz müşriklərdən bəriyik. Yox, düz gəlmir. Ona görə Bismillahirrahmanirrahim gəlmədi. Qəzəb ayəsidir çünki bu. Qəzəb ayəsi Allahın qəzəb ayələrindəndir. Müharibə elan elədiyi ayələrdəndir bütün müşriklərə. Yaxşı, verdi Əli əleyhissalam, gəldi Əbu Bəkirdən, aldı surəni, dedi, Peyğəmbər dedi, sən qayıt Mədiniyə, gəldi Məkkəyə, çatdırdı, Əbu Bəkir qayıtdı Mədiniyə, ya Rəsulallah, nəsə bir şey nazil oldu, dedi, bəli, Cəbrail əleyhissalam sən gedəndən sonra nazil oldu, dedi, bu iş ki var ki, Tövbə surəsi Məkkə müşriklərinə çatdırmaq, bunu ya sən eləməlisən, ya sənin özündən olan bir kişi eləməlidir. Salavat düşmür buna. Yaxşı. Ona görə biri deyə bilər ki, Əli əleyhissalam bu xütbədə də özünü tərifləyir. Bəli.
İnsan özün tərifləsə, özündən ötürü, şəxsi özünə görə, şəxsiyyət pərəsti, bəli, o qəbahatdır, o qəbihdir, o bəyənilmir. Amma insan özün tərifləyə bir sifəti aydın, məsələn, misal vurum da, misal, bir dənə həkim var, həkim, gözəl həkimdir, görür ki, bu xəstə, belə laf belə deyək, də lori deyək, paymal olur da, hə? Görür, hə? Da yazığı gəlir o xəstəyə, ürəyi yanır, gəlir onun qabağında qalır, deyir, ay filanı, sən ki xəstəsən, dərdivi, mən bilirəm çarəsin, mən belə oxumuşam, belə öyrənmişəm, belə filan kəsdən dərs almışam, belə, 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 gəl səni malicə eləyim, yazıqsan, özünü dağa dəriyə salma ginən. İndi biz deyək ki, bu həkim özün tərifləyir, pis eləyir. Bu həkim əgər özün tərifləsə, lovğalıqdan ötürü, bəli, onda bu... Amma yox, özün tərifləyir ona görə ki, insanlar tanısınlar və nicat tapsınlar. Xəstəlikləri sağalsın, onda gözəl. Xoş olsun belə həkimin halına, xoş olsun. Ki, insanlar tanısınlar və azğınlığa getməsinlər, yəni öz bədənlərin azğınlığa aparmasınlar, paymal eləməsinlər səriştəsiz insanların əlindən. Bəli, bu niyyətlə olsa heç bir eybi yoxdur. Ağamız Əli Aleyhisselamın özün bizə tanıtdırmağı bu qəbildəndir. Bu qəbildəndir. Sanki ağa, sanki yox, həqiqətən ağa bir həkimdir, ilahi həkimdir, ruhani həkimdir. Görür ümmət zəlalətdədir, görür ümmət azğınlıqdadır, görür ümmət öz rəhbərin seçə bilmir. Kimin ardınca getmək lazımdır, onu bilmir. Ona görə ağamız, movlamız özünə vacib bilir bu sözləri desin ki, insanları ayıtsın, müsəlmanları oyatsın. Ki, tanısınlar ki, onlar ki, rəhbərliyə kimin ləyaqəti var. Yaxşı, vaxtımız çox getdi. Ağa buyurdu ki, o bilirdi mənim məqamımı. Necə, mil dəyirmansın, nədirsə, mən də xilafət üçün ona oyam. Onu bilə-bilə xilafət köynəyin geyindi əyninə. Yənhədiru ənni seylu və la yərqə iləyyə teyr. Ağa, dili və qurban olaram sənin. Deyir, məndən sel sular yaranır, dağılır, gedir. Yəni demək istəyir ki, yəni məndən elm ağa özün bənzədir bir bulağa ki, suyu dayanmayan, suyu selə çevrilən, suyu damla-damla gələn, amma o damlalar yığılıb bir dəniz olan, bir dəryə olan ağa özün ona bənzədir o bulağa. Deyir, yəni hədiru ənnə seyl, məndən seyl, sel, sel ki biz deyirik, ərəb sözüdür, seyl, məndən sel, sular sel şəklində məndən baş verir. Və la yərqə iləyyət teyir və heç bir quş da mənə çata bilməz. Hə, dilə bax, məcazə bax, kinayə bax, sözdə gözəlliyə bax. Heç bir quş da mənə, yəni özün bənzədir, elə bir uca zirviyə, uca dağa, dağın uca zirvəsində özün bənzədir ki, heç bir quş mənə çata bilməzdi. Bunu bilmirdi Əbubəkir, Ömər, Osman. Bilmirdi, bilə-bilə bunu məndən qabağa keçdilər. Hə? Fəsədəltu dunəhə thubən və təvaytu ənhə. Təşxən. Ağa deyir ki, gördüm ki, belədir, zorla bunlar xilafət köynəyin geyinir əyninə. Mən öz köynəyimi bükdüm, qoydum bir küncə. Köynəyimi bükdüm, qoydum bir küncə. Və təfiqtu ərtəi beynə ən əsulə biyədin cəzza əv əsbirə ələ tiqiyyəti əmya. İki yolun arasında qaldım. Kəsilmiş əllərlə durum ayağa, yoxsa zülmət içərisində səbr edim. Sözlərə baxın. Kəsilmiş əl ağa nəyə deyir? Kəsilmiş əl ağa burada köməyi, mümini ələ bənzədir. Ələ bənzədir. Ağa deyir, mən iki yolun ayrısında qaldım. Ya kəsilmiş, yəni köməksiz, ayağa durum köməksiz, dörd nəfər nə? Dörd nəfər Həzrəti Əli Aleyhisselamdan qaldı da, bilirsiniz, Səlman, Əbu Zər, Miqdad və Əmmar. Mən dörd nəfərlə, kəsilmiş əllərlə durum, yoxsa bu zülmətin qaranlığın içində səbr edim. Elə bir zülmət ki, yəhrumu fihəl kəbir, qoca beli bükülər, qocanın beli bükülər, yəni qoca lap ərəb dilində hər yaşın öz adı var. Məsələn, biz deyirik qoca, amma ərəbdə qocanın da hissələri var. Bir yaşda olursan deyir şeyx, şeyx yəni qoca kişi. Sonra bir az da qocalır, deyir ona
əcuz, əcuzdan bir az da keçir, deyir ona hurum. Hurum dayı laf belə əldən düşmüş qoca. Yəni bizim dildə elə biz hamını qoca deyirik. Amma ərəbdə onun hamının yaşı var. Qoca, ondan da qoca, ondan da qoca. Ağa deyir ki, bu elə bir zülmət idi ki, buna dözmək, səbr eləmək, buna qoca həmən belə deyək, qarlaşardı. Və yəşibu fihə səğir, cavan saçları ağarardı. Ax saqqal, yəni dözə bilməzdi. Bu buna səbr eləyə bilməzdi. Və yəqtəhu fihə müminun hətta yəlqa rəbbə. Və mümin çox çətinliklə buna dözərdi ta Rəbbinə qovuşana qədər. Fərəəytu ənə səbrə əlahatə əhcə. Ağa deyir, gördüm səbr eləmək daha yaxşıdır. Əlsiz ayağa durmaqdansa, kəsilmiş əllərlə ayağa durmaqdansa səbr eləmək daha yaxşıdır. Ağa deyir, bunu gördüm. Fəsəbərtu və fil eyni qəza və fil həlqi şəcə. Gözündə çöp olan insan kimi səbr elədim. Boğazında sümük qalan insan kimi səbr elədim. Sözlərə baxın. Bənzətməyə baxın, məzlumiyyətin son həddinə, insanın boğazında sümük qalanda nə şəkildə olar? Ağa deyir, mən 25 il bu cür səbr elədim, boğazında sümük qalan kimi, gözündə çöp qalan kimi səbr elədim. Ərə turati nəhbən hətta məzəl əvvəlu ləsəbili və mən öz irsimi aradan gedən gördüm. Fikir verin, ağa burada xilafəti öz irsi adlandırır. Niyə irs adlandırır, niyə irs adlandırır? Baxın, əzizlərim. Bizdə bir hökum var, bir haqq var. Bir hökum var, bir haqq var. Bir Allahın bizə buyurduğu hökum var bizim üçün. Bir də Allahın bizim üçün ayırdığı haqq var. Allahın bizim üçün buyurduğu hökum misal üçün. Misal üçün, məsələn, namaz. Allah hökum buyurub ki, bizə gündə 17 rükət namaz vacibdir. Bizə Ramazan ayının orucu vacibdir. Allah Teala bizə bizim üçün haqq ayırıb. Məsələn, bir insan dünyasını dəyişsə, onun malı, mülkü övladlarına çatır. Məsələn, bir insanın atası dünyasını dəyişsə, o atadan qalan mal, bilirsiniz ki, onun vərəsələrinin haqqıdır. Və düzgün şəkildə bölünmə, şəriətdə qeyd olunan qaydada bölünmə şərti ilə. O oldu haqq. Allah tərəfindən ayrılan haqqdır. Onu Allah ayırdı. İrs oldu haqq. Amma namaz oldu, oruc oldu Allahın hökmü. Sonra bizdə belə bir söz var. Deyərlər ki, Allahın O ki, hökümdür, hökum verilə bilməz başqasına, təhvil oluna bilməz, dəyişilə bilməz, intiqal eləyə bilməz. Mən deyə bilmərəm sizə ki, mənim əvəzimdən namaz qılın, olmaz. Bəli, dünyasını dəyişən insanın olur, ya övladı qılır, ya qıldırır, o başqa məsələdir. Söhbət gedir dirilik vaxta. Dirilik vaxta hökum, o ki, o hökum mənim boynumdadır, onu mən icra eləməliyəm. Onu eləyə bilmərəm. Oruc ki, mənə vacibdir, deyə bilmərəm, sən gəl mənim əvəzimdən oruc tut ki, hökum dəyişilmir, hökum verilmir, hökum bir haldan başqa hala keçmir. Amma haqq, haqq verilə bilər, bəli. Evdə üç övladı, atamızdan bizə irs qalıb, mən öz haqqımı, irs ki, mənim haqqım da var orada, payım da var, mən öz haqqımdan keçirəm, öz haqqımı verdim sənə. Fikir verdiniz? Deməli, o ki, hökümdür, Allah hökmüdür, o verilə bilmir, o verilə bilmir, o intiqal olmur, heç kəsdən heç kəsə keçmir, o ki, haqqdır, haqq verilə bilər, haqq dəyişilə bilər, haqq güzəşdə gedilə bilər və s. və s. və s. Yaxşı. İrs hökümdür, yoxsa haqqdır? İrs haqqdır. Ağa xilafəti irs, yəni mənim haqqımdır. Baxın, əzizlərim, imamətin də iki ucu var. Bir imamət var, bir xilafət var. Nədir imamətlə xilafətin fərqi? İmamət ki, Allah tərəfindən təyin olunur. İzibtəla İbrahimə Rəbbuhu bi kəlimatin fəətəmməhun qala inni cailukə linnasi imama. Bəqərə surəsi 124-cü ayə. İbrahim peyğəmbərin Rəbbi, Allah İbrahim peyğəmbəri sınaqlara çəkdi və İbrahim peyğəmbər bu sınaqların hamısından üzü ağ çıxdı, yerinə yetirdi sınaqları. Qala Allah dedi ki, inni cailukə linnasi imama, mən səni insanlara imam təyin edirəm. Mən səni insanlara imam təyin edirəm. İmamı kim təyin edir? Allah təyin edir. Quran ayəsinə əsasən açıq aşkar, mən səni İnsanlara imam təyin edirəm. Yaxşı. Bu imamət Allah tərəfindən olan bir hökümdür. İndi imamət verilə bilərmi? Xeyr. Bütün dünya yığışsın, desin ki, imaməti ver mənə. Mümkündür.
Bütün dünya Ali'ye beyyet eləsə də Ali imamdır, beyyet eləməsə də Peygamberden sonra Ali imamdır. O imamlıq ki Allah hükmüdür, o heç vaxt alına bilməz. O intiqal eləməz, o başqasına keçməz, o güzəştə gedilməz, o və s. o bağışlanılmaz və s. Çünki hükmdür. Amma xilafət necə? Xilafət isə haqqdır. İmamətin haqqıdır. İmam ki təyin olunandan sonra imamın haqqıdır ki xəlifə olsun, insanları o idarə eləsin. Fikir verdiniz fərqə imamətlə xilafətin fərqinə? Ha? İmamət Allah tərəfindən təyin olunur və imamətin haqqıdır ki xilafət. İmam təyin olunandan sonra bəli, madem ki Allah bunu insanlara imam təyin edib, onun haqqıdır ki o xəlifə olsun. Xəlifə oldu nə? Xilafət oldu nə? Haqq oldu. Deməli, lazım olanda, məsləhət olanda o yerlərdə haqqdan keçmək olar. Fikir verdiniz indi fərqi. İmamət hökmdür, heç vaxtı verilməz, intiqal eləməz, amma xilafət isə haqqdır. Ona görə ağa deyir ki, əra turasi nəhba, gördüm ki, mənim irsim, mənim haqqım aradan gedir. Məzəl əvvəlu li səbilihi, birinci getdi. Birinci kimdir? Əbu Bəkir getdi. Fəədla biha ilə fulanin bə'də. Sonra öz yerin verdi filan kəsə özündən sonra. Bilirsiniz də ikinci xəlifə necə oldu xəlifə? Bilirsiniz onu? Ha? Gedin bütün tarixə baxın. İndi film verirlər də ATV-də. İndi orada da görəcəksiniz. Özləri çəkiblər, amma tarixdən gizlədə bilmirlər. Özünüz gördünüz keçən hissədə. Malik ibn-i Üveyrə ki, mümin kişiydi. Onu öldürdülər xəlifə olan kimi. Və Xalid ibn-i Vəlid, mən üzr istəyirəm analarımızdan, bacılarımızdan ki, buradadılar. Xalid ibn-i Vəlid Malik ibn-i Üveyrəni öldürdü və arvadı ilə də zina elədi. Sünni durub, bütün sünni aləmidir. Xalid ibn-i Vəlid Seyfullahdır. Belə Seyfullah olur, Allahın qılıncı müminin üzərinə qalxır, yoxsa Allah qılıncı kafirin üzərinə qalxır. Onun qadını ilə zina elədi və təcavüz elədi. Hələ Ömər Ömərliyi ilə Əbu Bəkirə dedi, gərək biz Xalidi cəzalandıraq. Çünki Xalid elə bir cinayət eləyib bizim əmrimizlə, bizim göndərdiyimiz qoşunun sərgərdəsidir. Lazımdır ki, bunu cəzalandıraq. Əbu Bəkir dedi, xeyr, çəkiblər, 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 nə yaxşı göstərirlər, nə gözəl göstərirlər. Hə. Filmin adı Həzrəti Ömərdir, amma Ömər kimdir? Özü göstərir. Verən də, rəy verən də kimdir? Şeyx Qardavi, Misrin böyük alimlərindən biridir. Şeyx Qardavi odur rəy verən. Əvvəl çox yumşaq idi, yumşaq idi. Müvəqqəti evliliyə icazə verdi, dedi, bu Quran ayəsidir, necə biz buna qarşı çıxa bilərik? Bəzi məsələlərə fətva verirdi, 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 verirdi. Ondan sonra Qardavi bir də gördü ki, elə durub ayağa bütün şiyaları kafir elan edir, müşrik elan edir. Qışqırır özdə, ey əhl-i sünnə ayılın, xəbəriz var ki, şiyə bütün dünyanı bürüyüb filan filan. Nə olub Qardaviyə belə qışqırır? Maraqlandı, gördü ki, Qardavinin öz oğlu dönüb şiyə olub. Ona görə yanır, tökülür. Ey müsəlmanlardır, qışqırır, haray çəkir. Bütündür, inanmayındır bunlara. Bunlar deyir, bütün dünyanı İslam aləmin bürüyüblər. Hətta Misirdədir bu günləri minlərləndir. Hətta milyonlarca çatır, şiyələr artırlar. Elhamdülillahi Rəbbil aləmin. Bütün dünyada artır, bütün dünyada artır. Məşhur Hollywood ulduzunun oğlu özü də Hollywood ulduzu. O gəldi, şiyə oldu, adını da Əli qoydu. Və Türkiyə kanalları da ondan canlı müsahibəni göstərdi. Bəli. Elhamdülillahi Rəbbil aləmin. Dünyada ağıllı adamlar bilirlər haqq nədir. Ağıllı adamlara sübut olur haqq. Ona görə həmin filmi də Qardavi rəy verib ona. Qardavi rəy verib Həzrəti Ömər filminə. Amma kimdir Ömər elə özləri də göstərirlər. Bundan başqa bir şey tapa bilmirlər. Fəzilətdir, güya fəzilətdir hələ. Belə orada da baxırsan görürsən fəzilət ağamızındır. Bədir döyüşündə gördüyü ağamızın Zülfiqarı parıldadı. Uhudda gördüyü ağamız peyğəmbəri xilas elədi. Xəndəydə gördük həmçinin, Xeybəri çəkmədilər. Niyə görə çəkmədilər? Xeybəri vermədilər. Nə üçün vermədilər? Çünki Xeybərdə Peyğəmbər bayrağı verib Əbu Bəkirə gedib qalanı ala bilməyib gəlib. Ömərə verib ala bilməyib gəlib. Sonra deyib ki, mən bayrağı sabahları bir kişiyə verəcəm. Allah və Rəsulü onu sevir. O da Allahı və Rəsulü sevir. Və verib sabahları Əli əleyhissalamın bayrağı. Necə çəksin bunu? Həsəd qoymur axı. Xeybəri çəkmədilər. Atdılar Məkkənin fəthinə. Nəysə. Əbu Bəkir də deyir ki, yox, Xalid ibn Vəlidi cəzalandırmayaq. Bax düzdür filmə.
cəzalandırmayaq. Niyə cəzalandırmayaq? Deyir, ona görə ki, əgər Xalid deyir, səhv düz eləyibsə, Malik ibn Veyrəni öldürüb, onun qadını ilə zina eləməkdə, əgər düz eləyibsə, Allah ona iki dən savab verər. Əgər düz eləməyibsə, bir dən savab verər, eybi yoxdur. Utanmırlar həyasızcasına bütün dünyaya göstərirlər ki, onların əqidəsi budur. Muaviyyə üçün də bunu deyirlər onlar. Deyirlər, Muaviyyə Əli ilə düz eləmədi vuruşda, amma Allah yenə ona bir dən savab verəcək. Əliyə iki dən savab verəcək, haqq idi, Muaviyyə batili bir dən savab verəcək. Niyə? Çünki iştihad eləyib. İnsan iştihad eləsə, xataya gəlib çıxsa, nəticəyə, xata nəticəyə çıxsa, batilə çıxsa, o zaman Allah yenə ona bir dən savab verir. Nə əqidədir bu, nə inancdır. Bununla deyirsən gə birləşək, mən öz haqqımı atım ayaqlar altıma, birləşək haqq üzərində birləşək. Birləşməyənə Allah lənət eləsin. Vəhdət istəməyənə Allah lənət eləsin. Vəhdət eləyək, birləşək, haqqda birləşək. Daha mən öz haqqımı atım ayaqlar altına, haqqa arxa çevirim, nədir birləşək, o birləşmə kimə lazım və nəyə lazım? İkinci gəldi. Fəədlə biha ilə fulanin bə'də. Birinci yerin verdi ikinciyə. Əbu Bəkir axır nəfəsində deyirdi, Osman da yazırdı. Gedin soruşun, kim tarixdən bu qədər də bilirsə, bu qədər də bilirsə, deyəcək ki, belə olub. Yazırdı, Osman yazırdı, Əbu Bəkir deyirdi. Bismillahirrahmanirrahim, Peyğəmbərin xəlifəsi Əbu Bəkirdən bütün müsəlmanlara. Tarix yazır ki, bu yerdə Əbu Bəkirin ürəyi getdi. Osman yazdı ki, mən sizə özümdən sonra Öməri xəlifə təyin edirəm. Əbu Bəkir gözünü açdı, nə yazdın Osman? Dedi ki, yazdım ki, mən özümdən sonra Öməri xəlifə təyin edirəm. Dedi, hən yaxşı yazmışsan, elə mən də bunu istəyirdim. Öldü. Gətirdilər onu, oxudular müsəlmanları, Ömərə bəyət elədilər, oldu xəlifə. Bu cür olub. Gedin, baxın, tarixə, soruşun tarix bilənlərdən, əgər bundan başqasını desə, insafsızdır. Bunu desə tarix, bütün tarixlər bunu yazıb. Yaxşı. Ağa deyir ki, sonra bir dənə ağa şeir dedi. Əşa adında bir dənə məşhur şair olub. Onun şeirin dedi, Şəttanəma yəvmə ələ kuriha və yəvmə həyyanə əxi Cabirin. Daha bu uzundur. İnşallah ikinci xütbədə də bəzi bunun məqamlarına işarə eləyək. İstədi vaxtınızı çox almıram. Allahın belə izzətinə, cəlalına bizi dinimizi düzgün öyrənib onu, ona əməl edənlərdən qərar versin inşallah. Allahın belə izzətinə, cəlalına bizi Peyğəmbər və onun əhli beytinin haqqını tanıyanlardan qərar versin. Allah Taala bizi onların izi ilə gedənlərdən qərar versin inşallah. Allah Taala an verir, bugün ağamız Əli Əleyhissalamın şəhadət günüdür. Ağamızın şəhadət günündə Allahın verir, ağamız Mövlamız, Seyyidimiz Əmir Əl-Möminin Əli Əleyhissalama Allah Taala ağamızın bu dünyada ziyarətini, ahirətdə şəfaətini bizə nəsib eləsin inşallah. İnnə əhsənəl hədis və əbləğəl məvizə kitabullahi yəqul əuzu billahi minə şeytanir rəcim. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd Allahu səməd ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvən əhəd. Sədaqallahu əliyyul əzim. Salavat zikr edin. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Və bihi nəstəin və huvə xeyru nasirin və mu'in. Elhamdülillahi alə ma kan və nəstəinuhu alə ma yəkun. Thümmə salatu və salamu alə əşrəfil ənbiyai vəl mürsəlin. Həbibi ilahil aləmin. Seyyidina və nəbiyyina və həbibi qulubina və şəfi'i zunubina Əbil Qasim Muhammed ibn Abdullah. Thümmə salatu və salamu alə əxihi və vəsiyyihi və xəlifətihi və ibn əmmih, əmir il-müminin və seyyid il-vəsiyyin və imam il-muttaqin Ali ibn Əbi Talib əleyhimə səlam. Thümmə salatu və salamu alə siddiqəti tahirə əşşəhidə əl-məzlumə seyyidəti nisail aləmin Fatimətə Zəhra salamullahi aleyhə. Thümmə salatu və salamu alə sibtəyi rəhməh və imamey il-huda seyyidəyi şəbabi əhlil-cənnəh əl-həsəni və l-Hüseyn əleyhimə səlam. ثم الصلاة والسلام على أئمة المسلمين وقادة المؤمنين علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي الزكي العسكري والحجة بن الحسن القائم المنتظر المهدي اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا
اللهم اجعلنا من انصاره واعوانه والمستشهدين بين يديه. عباد الله اوصيكم ونفسي بتقوى الله. Əziz mömin qardaşlar və möminə bacılar, mən əvvəlcə özümü, sonra siz əzizlərimi təqvalı olmağa çağırıram və təqvanı tövsiyə edirəm. Ağamız Əmir Əl-Möminin Əli Aleyhisselam buyurub ki, فَإِنَّ تَقْوَ فِي الْيَوْمِ الْحِرْسُ وَالْجُنَّةِ وَفِي غَدٍ اَتَّرِيقُ اِلَى الْجَنَّةِ. Ağa buyurur ki, təqva, həqiqətən təqva bu dünyada cünnədir, yəni qoruyandır, insanı qoruyandır, insanı günahdan qorumaqdan ötürü bir sipərdir, bir qarxa qalxandır təqva. Bu dünyada rolu budur, insanı günahdan uzaqlaşdırır, ahirətdə isə təriqu iləl cənnə və ahirət günü isə sabahları, qiyamət günü isə insanı cənnətə aparan yol təqvadır. Allahın verə izzətinə, cəlalına bizi təqva ilə yaşayır və təqva ilə dünyadan gedənlərdən qərar versin inşallah. Söhbətimiz o məqama çatdı ki, ağamız Əmir Əl-Möminin Əli Aleyhisselam ikincinin xilafətinə işarə eləyir. Buyurur ki, ikinciyə verəndən sonra və ləşəddə ma təşəttərə zərəyha fəsəyyərəhə fi həvzətin xəşna yəqludu kəkulamuha və yaxşunu məssuha və s. Yəni, bunlar əlbəttə hamısı çox vaxt aparacaqlar. Fəqət ona ağa demək istəyir ki, ağa burada yenə də gözəl bir bənzətmə eləyir, şirin bir bənzətmə eləyir. Ərəb dilində zirəyha, o heyvandan ki, süt sağarsan, o süt sağılan yerə deyərlər, heyvanda zirəy deyərlər. Ağa deyir ki, o ikinci, hələ bundan çox-çox əvvəl, o necə heyvanın sinəsin ki, hazırlayarsan ki, bir gün ondan süt sağacaqsan, o da xəlifəliyi belə can atırdı, belə qoruyub saxlayırdı möhkəm ki, günlərin birində sağacaq. Və başqa bir sözündə var ağanın. Ağa Ömərə dedi ki, sən bu xilafət inəyin yaxşı bəstə, çünki sabahları onun bir döşü sənin olacaq. Onu yaxşı bəstəginən, sabahları onun bir döşü sənin olacaq. Bəli, burada da həmən sözü deyirdir. Bu, həmən xilafəti möhkəm bu cür sinəsindən möhkəm yapışmışdır elə. Ki, çünki mən sizə baxın, tarixi sənədlərdən bir neçə faktı oxuyuram və bundan kifayətlənirəm istidir. Amma bu bəs kaş 20 gün davam eləyəydi, kaş 20 gecə davam eləyəydi. Bu xütbənin şərhi, şiq-şiqiyyə xütbəsi və görərdiniz ki, tarixdə həqiqət necədir, necə yazılır. İbn Əbil Hədid Sünnə alimidir, Nəhcül Bəlağanı şərh eləyib, ömrün sərf eləyib. Nəhcül Bəlağanın şərhin İbn Əbil Hədidin birinci cildinin 174-cü səhifəsində İbn Əbil Hədid yazır. Yazır ki, Ömər necə Əbu Bəkrin xəlifəliyi üçün can atırdı. O, Zübeyr ki, qılınc çəkdi onlara, xanım Fatimənin evinə hücum eləyəndə Zübeyrin qılıncı əlindən düşdü. O qılıncı götürüb para-para, daşa vurub para-para elədi Ömər ki, Zübeyr silahsız olsun və onlara qarşı çıxa bilməsin. Miqdadın sinəsinə var gücü ilə vurdu. Ömər vurub Miqdad səhabənin sinəsindən, səhabə sevənlər, səhabənin sinəsindən Ömər vurub birinci Miqdadın sinəsindən. İbn Əbil Hədid yazır birinci cil 174-cü səhifədə. Və vətta fi səqifə Səd ibn Übadə. Səd ibn Übadə böyük səhabələrdəndir, Ənsardan, amma o da namizəd idi Ənsar tərəfdən ki, xəlifə olsun. Onu tapdaladı, ayaqları ilə ayaq altında tapdaladı. Və qala uqtulu Sa'dan qatalallahu Sa'dan. Dedi, öldürün Sa'di, siz də tapdalıyın Sa'di, öldürün, Allah bunu öldürsün. Və hətəmə ənfil Xəbab ibnil Munzir. Xəbab ibnil Munzirin burnundan elə vurdu ki, onun burnu qan apardı. Bunlar hamısı Səqifə günü olub, ha, Səqifə günü, yəni Əbu Bəkir xəlifə seçilən günü bu qədər canfəşanlıq eləyirdi. Və xanım Fatimənin evinə də hücum eləyəndə və onları evi yandırmaqla hədələdi ki, əgər evi yandırmaz, əgər Əbu Bəkirə bəyət eləməsiniz, evi yandıracaq və qapıya da od vurdular. Bu da tarixdə sübut olmur. Yaxşı, bu əlbəttə ki, o dəryadan bir dənə damladır, vaxt yoxdur, bunu daha geniş deyək. Deməli, ağa əleyhissalam həmən bu mənəyə işarə eləyir. Deyir ki, o cür o heyvanın sinəsini bəsləyirdi ki, bilirdi ki, sabahları onun sütündən buna da yetişəcək, buna da çatacaq və elə də oldu, o sütdən ona da yetişdi, ona da çatdı. Ağa bundan danışandan sonra fəsəbərtu ələ tulil muddə, uzun müddə səbr elədim, gəldi bir yerə çatır, deyir, hətta iza məzali səbilihi, elə ki, ikinci xəlifə də ölüm anındaydı, cəəllahə fi cəmaətin zəəmə ənni əhəduhum. Xilafəti 6 nəfərin arasında qoydu və iddia da elədi, mən də onlardan biriyəm. Yəni, məni də o 6 nəfərdən biri elədi. Təlhə, Zübeyr, Səd ibn Əbi Vəqqas, Əbdürrəhman ibn Əuf.
və Osman və Əli əleyhissalam bu 6 nəfərin arasında şura təyin elədi. Belə elədi 3-cü xəlifə, 2-ci xəlifə. Ağa deyir, fəyalillahi vəli şura. Ya Allah deyir, siz an verirəm Allaha deyir, mən hara şura hara. Mən hara şura hara. Və məta i'tarada ar-reybu fi ma'al avvəli minhum. Nə vaxtı şək şübhə olub ki, görəsən, kim şək eləyər, etiraz eləyər ki, görəsən, mən bu şurada olan məndən başqa 5 nəfərlə mən müqayisə oluna bilərəmmi? Əli əleyhissalam Təlhə ilə müqayisə olunarmı? Sən verirəm Allaha. Əli əleyhissalam Zübeyr ilə müqayisə olunarmı? Əli əleyhissalam Sədi ibn Əbi Vəqqas ilə müqayisə olunarmı? Əli əleyhissalam Əbdürrəhman ibn Əvf ilə müqayisə olunarmı? Əli əleyhissalam Osman ilə müqayisə olunarmı? Heyhat, heyhat, heyhat. Heç vaxtı, əsla, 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 əsla müqayisə olunmaz. La yuqasu bina əhadun əhləl beyt. İmam Əli buyurdu, biz əhli beytə heç kəs müqayisə olunmaz, heç kəs ölçülməz, heç kəs ölçülməz. Sizin yaxşılarınızla bizim nisbətimiz, ağa dedi, sizin yaxşılarınızla bizim nisbətimiz ulduzla günəşin nisbəti kimidir. Ulduzla günəş müqayisə olunmaz, ulduzun işığı ilə günəşin işığı. Peyğəmbər əhli beyti ilə heç kəs müqayisə oluna bilməz ümmətin içərisində Peyğəmbər ümmətindən. İndi siz görün ki, ikinci xəlifə nə iş gördü. Baxın, baxın. Şura elə bilirsiniz ki, asan bir şeydir, hə? Elə bilirsiniz ki, düşünülməmiş bir işdir, hə? Ki, 6 nəfər yaralıyam, hə? Ölürəm. 6 nəfər seçin, Osman, Təlhə, Zübeyr, Səd ibn Əbi Vəqqas, Əbdürrəhman ibn Əvf və Əli. 6 nəfər öz içindən, bir-birinin içindən xəlifə seçsin. Elə bilirsiniz, bu elə kör-köran olmuş bir şeydir. Xeyr, xeyr, xeyr. Həmən günə qədər, şura gününə qədər, düzdür Əli əleyhissalamdan qabağa keçsələr də, heç kəsin ürəyində şək yox idi ki, Əlidən üstün ola bilər. Və yaxud Əliyə tay ola bilər. Ümmətdən söhbət gedir, Peyğəmbərdən sonra. Heç kəs buna şək eləmirdi. Əli hara, biz hara. Ömər şura təyin eləməklə bu 5 nəfərin ürəyində bir zəhərli toxum əkdi ki, sizlə Əli ilə bərabərsiz. Siz də elə onunla eyni namizədliyə layiqsiz. Fikir verin, iş çox düşünülmüş məsələdir. Və gələcəkdə baş verən cəməl müharibəsi ki, Təlhə ilə Zübeyrin Əli ilə baş verdi, həmən müharibənin toxumu şurada əkildi. Siffin döyüşü ki, baş verdi müsəlmanlar arasında, Siffin döyüşünün toxumu şurada əkildi. Əgər bu şura olmasaydı, Əli əleyhissalam xəlifə seçiləndə, heç kəs durub Əli əleyhissalam xəlifə olundan sonra deyə bilməyəcəkdi ki, mən Əliyə tay bərabərəm. Bu iddianı ki elədi Təlhə, Zübeyr, Cəməl döyüşündə, Muaviyyə, Siffin döyüşündə, Xəvaricilər, Vəhabilər, Vəhabilərin əsli kökü, bəli, Xəvaric, Vəhabi, inşallah bir gün olar Allahın köməklə, bir neçə gecə amma lazımdır mənə. Mən sizə sübut eləyərəm ki, Vəhabilərlə Xəvaricilər arasında heç bir fərq yoxdur, fəqət iki məsələdə fərq var. Sübut eləyərəm sizə. Eyni 1400 il bundan əvvəl, 1300 il bundan əvvəl xəvaricilərin qaldırdığı şüarı 300 il bundan əvvəl Məhəmməd ibn Əbdülvəhhab təzədən diriltdi və Vəhabilər onun ardınca getdi. Eyni addım bə addım xəvaricilərin onun arasında heç bir fərq yoxdur. Yaxşı, xəvaricilərin Nəhrivan döyüşündəki məsələsi toxumu şurada əkildi. Şurada əkildi. Şurada belə bir məsələ qoyuldu, İmam Əli əleyhissalam onu deyir. Deyir, mən hara, şura hara. Mən hara bu insanlarla eyni namizədliyi məsələsi hara? Elə biləm ki, hər kəsin o Quranın dili ilə desəyi, limən kana lahu qalbun səlim, hər kəsin ki, sağlam qəlbi var, ürəyi var, bu miqdar bəs eləyər. Allah an verək Həzrəti Əmirəl-Müminin Əli əleyhissalamın o məzlum haqqına ki, bu ağanın şəhadət günüdür, şəhid olan günüdür. Allah Taala İslamı və müsəlmanları hər yerdə qalib eləsin inşallah. Amin. Müsəlman ölkələrində gedən proseslər ki var, ilahi fərverdigari aləm, onları İslamı və müsəlmanları xeyrinə həll eylə. Amin. İlahi, sənə an verir izzəti və cəlalı və bizim orucumuzu, namazımızı bizdən qəbul eylə. Amin. İlahi fərverdigari aləm, sənə an verir izzəti və cəlalı və can xəstələrimizə şəfa ver. Amin. İlahi, zamanın sahibin bizdən razı sal. Amin. İlahi, Qur'anı bizdən razı sal. İlahi pərverdikari aləm, İslami və müsəlmanlara izzət ver. İlahi, İslam düşmənlərin zəlilü xar elə. İlahi, bütün İslam dünyasını, Azərbaycanımızı xətadan, bəladan hifz elə.
İlahi işğal altında olan İslam torpaqları xüsusilə Qarabağımızın azad olunmasında bizə kömək ol günə. Allahümme aghfir lil mu'minina vel mu'minat vel muslimina vel muslimat vel ahya'i minhum vel amwat. İnne ahsana'l hadis ve ablagha'l mu'izah kitabullahi yaqul a'uzu billahi mineşşeytanirracim bismillahirrahmanirrahim. قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس صدق الله العلي العظيم صلوات وسلام إن شاء الله.